Sosial şəbəkələrdə Rusiya sülh məramlı kontingentinə məxsus 2 UAZ Patriot markalı avtomobilin erməni separatçılarının 3 UAZ markalı avtomaşını müşayiət etməsinə dair yeni kadrlar yayılıb. Görüntülərdən aydın olur ki, nəqliyyat vasitələri yenə də Xankəndi Xəlfəli Turşusu yoluyla hərəkət ediblər. Qeyd edək ki, Müdafiə Nazirliyi bundan əvvəl də Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzünün davam etməsi barədə görüntülərlə birgə məlumat yaymışdı. Bildirilmişdi ki, qarşı tərəf Azərbaycanın Qarabağ iqtisadi rayonunda yerləşən qanunsuz erməni silahlı birləşmələri üçün silah-sursat, mina, hərbi ləvazimat və digər hərbi vasitələr tədarük etməklə, habelə bu yolla şəxsi heyətin döyüş mövqeyinə aparılması və rotasiyasını həyata keçirməklə ölkəmizin suverenliyi və üçtərəfli bəyanatın müddəalarını kobud şəkildə pozur. Baş verən hadisələr Azərbaycan tərəfindən Laçın yolu üzərində nəzarət buraxılış məntəqəsinin yaradılmasını bir daha zəruri və qaçılmaz edir.